Salam, Muamba Xəbərlər buraxılışı Azərbaycan dilində efirdədir. Studiyada sizlər üçün Səma Həsənova çalışır. Gürcüstanda koronavirusun yayılmasının qarşısını almaq məqsədi ilə həyata keçirilən tədbirlər çərçivəsində Çin Xalq Respublikası ilə birbaşa hava reysləri müvəqqəti dayandırıldı. Bu barədə Mülki Aviasiya Agentliyi məlumat yayır. Qurumdan verilən məlumata əsasən sözü gedən qərar ilə bağlı Çin Xalq Respublikasının aviasiya hökuməti və müvafiq hava şirkəti məlumatlandırılıb. Məhdudiyyət 2020-ci ilin 29 martına dək qüvvədə qalacaq. Dövlətin donorlarla münasibətləri və hökumətin beynəlxalq tərəfdaşların maliyyə yardımına ehtiyac duyduğu prioritetlər. Dövlət mərasimlər iqamətgahında illik donor konfransının açılışı baş tutub. Mərasimdə hökumətin, parlamentin, donor təşkilatlarının və diplomatik missiyaların nümayəndələri iştirak edirdilər. Baş nazir iştirakçılara müraciət edib. Gürcüstan prezidenti Strasburqda Avropa İnsan Hüquqları Məhkəməsinin prezidenti ilə görüşü zamanı 2006-cı ildə Rusiyadan deportasiya olunmuş şəxslərin işləri ilə bağlı verilmiş qərarların icrası məsələsi müzakirə edib. Məhkəmənin prezidentinin sözlərinə görə Avropa Şurası Nazirlər Komitəsi yaxın gələcəkdə icra hissəsində effektiv mexanizmin istifadəsi barədə müzakirə aparacaq. Tərəflər görüş zamanı bildiriblər ki, əvvəlki illərlə müqayisədə məhkəmə Gürcüstandan daxil olan şikayət ərizələrinin sayı hiss olunacaq qədər azalıb. Gürcüstan nümayəndə heyətinin üzvləri Ukraynalı həmkarları ilə birgə Avropa Şurasının assambleyasında Rusiyanın səlahiyyətlərinin məhdudlaşdırılmasını tələb edirlər. Bu tələb Rusiyanın Krımın qanunsuz işğalından sonra alınmış səsvermə hüquqlarının bir müddət bundan əvvəl geri qaytarılmasından sonra irəli sürülüb. Monitoring komitəsindən sonra məsələ bugün Ukraynanın təşəbbüsü ilə prosedur komitəsində müzakirə ediləcək. Komitələrin nə qərar vermələrindən asılı olmayaraq məsələ parlament assambleyasının sessiyasına müzakirə ediləcək. Gürcü tərəfi sərt çıxışlar üçün hazırlaşırlar. Wuhan həm də Çinin digər regionlarında olan Gürcüstanın heç bir vətəndaşının səhhəti təhlükə altında deyil. Bu barədə Gürcüstanın Çindəki səfiri bildirib. Diplomat bildirir ki, bu mərhələdə Gürcüstan vətəndaşlarının Çindən təxliyəsi zəruri deyil. Onun sözlərinə əsasən hazırda Gürcüstana tərəfdaş ölkələrlə zərurət yaradacağı halda Gürcüstan vətəndaşlarının təxliyəsi üçün danışıqlıqlar aparılır. Lakin səfir söhbətin hansı ölkədən getdiyini konkretləşdirməyib. Gürcüstan Milli Bankı pul siyasət dərəcəsini dəyişməyərək 9% səviyyəsində saxlayır. Qərar bugün pul siyasəti komitəsi tərəfindən verilib. Milli Bankın proqnozuna əsasən inflyasiya bu ilin əvvəlindən enməyə başlayacaq və ilin sonuna qədər 3%-ə çatacaq. Parlamentin sədri ABŞ Gürcüstan tərəfdaşlığı və kongresmenlərin tənqidi smarcıları barədə danışıb. Talaqvadze bildirir ki, iki ölkə arasındakı əməkdaşlığa heç nə kölgə sala bilməyəcək. Kongresmenlərin məktublarına gəlincə isə parlamentin sədri hökumətin məktublarda verilən bütün suallara cavab və argumentlərin hazır olduğunu və görüşlər zamanı onlara tam məlumat verməyə hazır olduğunu söyləyib. Siyasi arenada iki güclü partiya olacağı təqdirdə proporsional sistem böyük dəyişiklik gətirə bilməz. Bu barədə parlamentin sədri Gürcüstanın 1-ci kanalının müstəqil baxış verilişində bildirib. Aparıcının hakim partiyanın 2020-ci ilin seçkilərini proporsional sistemə əsasında keçiriləcəyinə dair vəd verməsi və daha sonra bu vədin geri çəkilməsi ilə bağlı sualını Arçıl Talaqvadze cavabında bildirib ki, iyun hadisələri zamanı ölkədə siyasi böhran yaranıb. Bu isə müxalifətin destruktiv əməllərinin nəticəsi olub. Təşəbbüs bu səbəbdən irəli sürülüb deyə Arçıl Talaqvadze bildirib. Qanunverici orqan qarşısında səs-küy qarşıdurma parlamenti mühafizə xidmətinin əməkdaşı deputat Tina Bokuçava və Malxaz Maçalik-Aşvili arasında baş verib. Qanunverici orqanda Maçalik-Aşvili və Tina Bokuçavanın birgə mətbuat konfransının keçirilməsi planlaşdırılmışdı. Maçalik-Aşvilinin binaya daxil olmasına icazə verilmədiyinə görə insident yaşanıb. Bokuçavanın sözlərinə əsasən Maçalik-Aşvilinin binaya daxil olunması üçün icazə verilibmiş, lakin mühafizə xidmətinin əməkdaşları onun binaya daxil olmasına icazə verməyiblər. İnsident zamanı Malxaz Maçalik-Aşvilinin halı pisləşib və təcili tibbi yardım briqadası çağırılıb. Tina Bokuçava Tamerlan Maçalik-Aşvilinin işi ilə bağlı müvəqqəti komissiyanın yaradılmasını tələb edir. O, bu məqsədi ilə əksəriyyətinin üzvlərinə müraciətlər göndərməyi planlaşdırır. Bokuçava parlamentin sədrinə də müraciət etməyi planlaşdırır. Frontera şirkəti qazma işləri aparmır. Putin xoşbəxtdir, çünki Gürcüstan neftinə nəzarət edir. Bu barədə Amerikanın nümayəndələr palatasına çıxışı zamanı Respublikaçı kongresmen Pete Olson bildirib. Bununla yanaşı Obidzina İvanişvilini də tənqid edib. Çıxışı əks etdirən video yazını Olson öz Twitter səhifəsində paylaşıb. Video kadrlardan görünür ki, Amerikalı kongresmen nümayəndələr palatasında Gürcüstanda keçirən etiraz nümayişlərini əks etdirən şəkillər fonunda çıxış edir.
Rusda bir də bədbəxt hadisə baş verib. Gəncər arvad öz evlərində ölmüş vəziyyətdə aşkarlanıb. Baş vermiş hadisəyə qaz sızmasının səbəb olması ehtimal olunur. Dünyasının dəyişmiş cütlüyü onların yan otaqlarında yatan övladı aşkarlayıb. Qızın vəziyyəti hazırda stabildir. O güclü əsəb keçirib və təcili tibbi yardım briqadasının həkimləri ona yerindəcə yardım göstəriblər. Mesxuşvili küçəsi 12 ünvanda yerləşən mənzildə ailə kirayda yaşayırmış. Hadisə yerinə tibbi yardım briqadası və patrul polisi cəlb olunub. Yaşayış binasında qaz paylayıcı şirkətin nümayəndələri də səfərbər olublar. Bugündən etibarən vətəndaşlar meriyada yerləşən xidmət mərkəzləri əvəzinə yaşadıqları rayonların icra hakimiyyətlərində fəaliyyət göstərən xidmət mərkəzində müxtəlif növ xidmətlər ala biləcəklər. Paytaxt Meri Qaxakaladzenin hökumətinin bugünkü iclasında da qeyd etdiyi kimi ilk mərhələdə xidmət mərkəzləri 10 ilə 8 rayon icra hakimiyyətlərində fəaliyyət göstərəcək. Paytaxt Meri bugün həmçinin zonal saatlıq parking sisteminin tətbiq olacağı yeni yerlər barədə də danışıb. Bugün sizlərə çatdıracaqlarımız bu qədər. Sağ olun, salamat qalın.